Ötən ay Bakının Yasamal rayonu Şərifzadə küçəsində sakinlərin etiraz aksiyası keçirilib. Aksiyada iştirak edən vətəndaşlar məskunlaşdıqları ərazidə zibil qutularının azlığına şikayət ediblər. Yolu bağlamağa cəhd edən sakinlər zibilləri yığaraq yollara səpir, bununla da avtomobillərin hərəkətinə ciddi maniyə yaradıblar. Etiraz səslərini yuxarı dairələrə belə çatdıran vətəndaşların problemləri nəhayət ki, öz həllini tapıb. Belə ki, etiraz aksiyasından sonra Yasamal rayonunun Şərifzadə küçəsinə yeni zibil qutuları gətirilib.